Valdənlərini itirmiş və valideyn himayəsində məhrum olmuş uşaqlar, habel onların arasından olan şəxslər ilk dəfə işə düzələn zaman onlara ödənilən bir dəfəlik müavinətin məbləği artırılır. Bununla bağlı valideynlərini itirmiş və valideyn himayəsində məhrum olmuş uşaqların sosial müdafiəsi haqqında qanuna təqlif olunan dəyişiklik layihəsi parlamentin pillən rəzısında müzakirəyə çıxarılıb. Qeyd olunub ki, layihə əsasən daha effektiv sosial təminat prinsipinin tətbiq edilməsi və digər qanunvericilik aktlarına uyğunlaşdırması məqsədi ilə altar ayaqqabı, yumşaqlı mentar və badanlıqların və ya onların əvəzinə verilən pul kompensasiyasının məbləğinin də sözü gedən müavinətin tərkibinə daxil edilməklə bir dəfəlik müavinətin qanunun hazırki redaksiyası və hazırda ölkə üzrə orta aylıq nominal əmək haqqının məbləği e, nəzərə alınmaqla 6000 manat müəyyən edilib. Valdənlərini itirmiş və valdeyin himayəsindən məhrum olmuş uşaqlar, habel onların arasından olan şəxslər ilk dəfə işə düzələn zaman Onlara müvafiqi icra hakimət orqanının müəyyən etdiyi qurum tərəfindən müvafiqi icra hakimət orqanının müəyyən etdiyi orqanın müəyyən etdiyi məbləğdə bir dəfəlik məbləğ ödənilir.